cevap verirdi. Bilsinler ki Burak Gerziyan kendidir. Bunu aparsınlar Ermenistan'a. Dünən erməni işğalından azad olunan Qubadlı şəhərinə səfər edən Prezident İlham Əliyev Qəziyan kəndində erməni dilində olan lövhəni söktürüb. İlham Əliyev daha sonra Qubadlı şəhərinə gedərək ərazidə xidmət aparan Azərbaycan əskərləri ilə görüş keçirib. Sökmək lazımdır bunu. Dəniz sökün bunu. Bak belədir. Bilsinlər ki, Burak Gəziyan kəndidir. Bunu aparsınlar Ermənistana. Bazar çay.